Kürküç boğazı bağlanılıb. Azov dənizi əvvəl belə deyək, Rusiyanın və Ukraynanın birgə istifadə etdiyi dəniz sularıdır. Bizim gəmilərimiz də Volqa çayı ilə üzərək Volqa Don kanalı ilə Azov dənizinə daxil olur və oradan okean sularına çıxır. Yəni belə də çox əhəmiyyətli bir bölgədir bu Azov dənizi. İndi Rusiya güya orada hərbi təlimlər, hərbi dəniz qüvvələrinin təlimlərinin keçirilməsi ilə əlaqədar olaraq müvəqqəti olaraq bir neçə günə oraya digər ölkələrinin gəmilərinin daxil olmasını qadağan edən bir qərar çıxardı. Bir tərəfli qaydada. Amma bu qərarı Ukrayna tanımır. Çünki Ukraynanın ərazilərinin bir hissəsi Azov dənizinə söykənir. Üstəlik də Azov dənizi Ukraynanın vacib belə deyək, iqtisadi siyasətinin həyata keçirilməsində vacib rol oynayan nəqliyyat sistemlərindən biridir. İndi Rusiya bir neçə gəminin iştirakı ilə Qaradənizdə hərbi manevrlər keçirməklə güya Ukraynaya psixoloji təsir göstərəcək. Məncə ciddi surətdə yanılır. O yanılır ki, Amerikanın iki təyyarə daşıyan gəmisi artıq Qaradənizdədir. Təyyarə daşıyan, məsələn, o təyyarə daşıyan gəmilərdən birinin, hər birinin şəxsiyyəti 5000-dən çoxdur, 5500 nəfərdir. 150-dən artıq qırıcı bombardımançı təyyarələri öz portunda götürübdür və bunlar Ukraynaya yaxın bir ərazidə, koordinatları bəlli olmayan bir yerdə yerləşiblər. Mən dəfələrlə demişəm, indi də deyirəm, Rusiya əgər Ukraynaya hücum etmək cəsarətində bulanacaqsa, təkcə Ukraynanın müqaviməti ilə, Ukraynanın ordusu ilə baş-başa gəlməyəcək, müxtəlif istiqamətlərdən NATO-nun, əlbəttə əskər göndərməyəcək, amma hərbi hava qüvvələri, kosmik qüvvələri bu prosesdə ciddi surətdə iştirak edəcək, Rusiyanın ağlına gətirmədiyi yerlərdən onun başına müxtəlif zərbələr dəyəcək. Məsələn, Qaradənizdə yerləşən kreyserlərdən biri Tomahawk tipli, çox dəqiq orta mənzilli raketlərdir. Bu raketlərdən atəş açacaqdır. Bunu heç kəs sübut deyə bilməyəcək və burada əsas məsələ Amerika əskərinin can sağlığıdır. Bunlar ona görə qorxub göndərmirlər. Və yaxud da ki, Amerikanın strateji təyyarələri. O zaman hava məkanında dominantlıq edəcək. Rusiyaya imkan verməyəcək ki, gözünü açsın. Belə təyyarələr Böyük Britaniyanın da var, Fransanın da var və bunlar həmişə havada ağalığı öz əllərinə almaqla Rusiya hərbi hava qüvvələrinə, hava hücumuna, müdafiə sistemlərinə, ondan sonra digər, hətta mən deyərdim ki, onun əskərlərinə ciddi zərər verəcəklər. Rusiya bunu ciddi sürətdə düşünüb, ölçüb, götür-qoy etməlidir. İndi çox təəssüf ki, Rusiyada totalitar bir rejim formalaşıb və bu totalitar rejimin başında duran adam hər cür xarakterə malik ola bilər, adamın səhhətində problemlər də olar, psixi əhval-ruhiyyəsi yerində olmaya da bilər. Qərarlar qəbul edərkən Rusiyanın bütün maraqlarını nəzərə alan qərarları göz ardı da edə bilər. Yəni bu insanın qərarlar qəbul edilərkən, əgər kollegial surətdə qəbul edilmirsə, bir adamın iradəsindən asılı olaraq qəbul edilirsə, bu əksər hallarda yanlış qərarlar olur. Məsələn, Rusiyada istifadə olan zabitlərin bir təşkilatı var. Çox böyük təşkilatdır. Onun başında dayanan general-polkovnik İvaşovdur. Mən dünən axşam onun çıxışına qulaq astım. Çox sərras ağlı yerində və bölgədəki münasibətləri ciddi təhlil edən, birbaşa qeyd etdi ki, Putinin siyasəti Rus xalqını məhv etmək siyasətidir. Onsuz da Rus xalqı hər il bir xeyli azalır. Maddi rifahın olmaması üzündən, lazımı tibbi xidmətin olmaması üzündən və ümumiyyətlə doyunca yeməməkdən və s. və s. İndi isə o iki səbəbə diqqət yetirir. Ukrayna ilə müharibəyə girişsək, qardaş Ukrayna xalqı ilə, eyni kökdən olan bir xalqla əbədilik düşmənə çevriləcəyik. Əbədilik.
Əgər müharibə olmasa, yaraları sağaltmaq da olar və Ukrayna ilə münasibətləri əvvəlki qaydasına aparmaq da olar. Məncə, general düzgün fikirləşir. Sonra, o deyir ki, müharibəni belə də asan düşünməyin. Söhbət minlərlə, 10 minlərlə Rus əskərinin, özdə genofondun, Rus genofondunun ən fəal hissəsinin məhvindən gedir. Əgər bizə əskər tabutları gələcəksə, əgər minlərlə, bəlkə də 10 minlərlə əskərimiz müharibə başlasa, bu müharibədə həlak olacaq, belə də olacaqdır, başqa cür olmayacaq. Ondan sonra deyir, biz Rusiyanın genofondunun əsas hissəsini itirmiş olacaq. Bu bizə lazımdırmı? Biz niyə bu cür belə düşünülməmiş addımları atmaq niyyətində düşmüşük? Və ona görə də Putinin dərhal istifa verməsini, hətta məsuliyyətə cəlb edilməsini irəli sürür. İndiyənə qədər baş verənlər sadalayır. Rus xalqına divan tutmaq prosesidir. Rus xalqının kökünü kəsmək prosesidir. Və buna görə də o adam etdiyi əməllərə görə, oliqarxlar sinifinin yaratdığına görə, ondan sonra özü də bir xeyli miqdarda, böyük miqdarda var dövlətə sahib olduğuna görə, Rus xalqı qarşısında cavab verməlidir. Və çox təhlükəli tendensiyada, əgər, məsələn, ona sual verdilər ki, ordunun döyüşən hissəsi, indi bu saat orada Ukrayna sərhədində olan hissəsindəki generallar və digər rangda olan zabitlər də sizin dediyiniz kimi düşünürmü? O qeyd etdi ki, mən çox da uzaq olmayan bir vaxtda ordudan ayrılmışam. Mən ordunun əhval-ruhiyyəsini gözəl bilirəm. Və niyə də onlar mənim kimi düşünməsinlər? Mən bunu bir mənalı qaydada demirəm ki, mənim kimi düşünürlər. Bu indi hərbi sirdir də, general da ağıllı adamdır. Amma niyə də onlar mənim kimi düşünməsinlər? Yəni, generalın söylədiyi əhval-ruhiyyənin Rusiya ordusuna da sızdığını və yaxud sıza biləcəyini ehtimal etmək mümkündür.